İtalyalı hekimler iklim şəraitinin koronavirusun yayılmasına təsir göstərmədiyini açıqlayıblar. Bu barədə Globala nəşri məlumat yayıb. Virusoloq Roberto Bruni'nin sözlərinə görə havanın istiləşməsi ilə bütün respirator xəstəliklər daha az ötürülür və havaya düşən tüpürcək hissəcikləri daha sürətlə buxarlanır. Lakin bunun mövcud vəziyyətə təsir göstərməsi çətindir. Ekspertin fikrincə, koronavirusla mübarizədə yalnız məhdudlaşdırıcı tədbirlər effekt verir.